Bayram günlərində avtonəqliyyat vasitələrinin təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə reydlərə start verilib. Ağsuda təşkil edilən reyd zamanı qaydaları pozan 25 nəqliyyat vasitəsinin sürücüsü barəsində inzibati qaydada tədbirlər görülüb. Sürücüyə yol hərəkəti haqqında qanun 37.1.6 329.1-ci maddəsinə əsasən inzibati protokol tərtib olunub. Təhlükəsiz kəmərini bağlamadığı üçün. Reyd zamanı təhlükəsizlik kəmərindən istifadə etməyənlərlə yanaşı, avtomobilində konstruksiya dəyişikliyi edən, ötmə əməliyyatını düzgün yerinə yetirməyən, sürücülük vəsiqəsi olmadan və nəqliyyat vasitəsini dövlət nömrə nişanı görünməz vəziyyətdə idarə edən sürücülərə dayan əmri verildi. Arxa və yan şüşələrdə görməni məhdudlaşdıran, pərdə və plyonkalardan istifadə edən sürücülərə də rast gəlindi. Yüklərin daşınması qaydasını pozan sürücülər də oldu. Sürücünün saxlanmasının səbəbi daşıdığı yükün üzərinə örtük çəkməmişdir. Ona görə də inzibati xətalanma məcəlləsinin 352.0.3-cü maddənin tələbinə uyğun qanuna müvafiq qaydada inzibati protokol tərtib olundu sürücüyə. Fəhlənkərdən olub, bir daha təkrarlanmaz. Yol hərəkəti qaydalarını bilməyərəkdən pozan sürücülər isə maarifləndirildi. Reydin məqsədinə gəlincə... Reydin mahiyyəti əsasən bayram günlərində sürücülərimizin mənzil başına təhlükəsiz çatmaları ilə əlaqədə yol hərəkətinin təhlükəsini təmin etməyə məqsədi daşıyır. Eyni zamanda biz sürücülərimizlə profilaktiki söhbətlər apararaq ki, kobud qayda pozuntularına yol verməsinlər. Reyd zamanı saxlanılan 60-a yaxın avtonəqliyyat vasitəsindən 25-inin sürücüsü barəsində inzibati qaydada protokollar tərtib olundu. Bu cür reydlərin ilin sonuna kimi davamlı olaraq keçirilməsi nəzərdə tutulur. Nərimin İbrahimova, Aqil Əsədov, Ağsu.